Hasqabıl-Şirvan magistralının 5-ci kilometrliyində rayon sakini 1988-ci il təvəllüdlü Həmzəyev Rəşad Elşad oğlu idarə etdiyi Mercedes markalı maşınını aşırdıb. Böyük sürətlə hərəkət edən avtomobil yoldan çıxaraq bir neçə dəfə yuvarlanıb və yoldan təxminən 60 metr kənarda yerləşən dəriyə düşüb. Nəticədə ağır xəsarətlər alan sürücü Şirvan şəhər mərkəzi xəstəxanasına aparılarkən yolda ölüb. Mərhumun qohumlarının dediyinə görə yaxın günlərdə onun qardaşının toyu olacaqmış.